Verişimiz devam edirəz, tamaşaçılar. Bugün sentyabr ayının 29-udur. Bəli, payız gəlməyə tələsməsə də, yay öz köçünü yığıb getmək istəməsə belə təqvimdə fakt-faktlığında qalır. Sentyabr ayının 29-udur. Və payızda günəş şüaları zəif olduğundan bu insanlarda xoşbəxtlik hormonunun ifrazını azaldır deyirlər. Evet. Odur ki, insanlarda daha çox bir qədər özünə qapanma, depressiya və s. hallar baş verir. Amma bu vəziyyətlərdən əlbəttə ki, çıxış yolu var. Biz bu barədə danışacağıq. Studiyamıza təşrif buyuran hörmətli həm söhbətlərimizlə məmnuniyyətlə onları sizə təqdim edək, daha sonra suallarımızı ünvanlayaq. Bəli, bizim qonaqlarımız psixoloq Elmir Əkbər və gül mütəxəssisi Arif İsmayılovdur. Arif müəllimlə biz floraterapiya barədə danışacağıq ki, mövcud vəziyyətdən insanlar gül vasitəsilə, gülləri qulluq vasitəsilə necə çıxsınlar? Amma əlbəttə ki, ilk sualımız Elmir müəllim olacaq. Sabahınız xeyir. Hoş gördük. Hər vaxtınız xeyir olsun. Mən icazə verin ki, özümü saxlaya bilməyəcəm. İstərim, buyuruşum ki, Nəcibə xanım nə qədər çox pozitiv və çox xoşdu bu səhər sizinlə bu verilişdə olmaq. Və tamaşaçılarımız da belə, necə deyim, bir psixoterapeut kimi onlara bir həkim tövsiyəsi ki, səhərlərini sizlə açsınlar. Onda inanın mənə ki, həm serotonin, həm endorfinlər hamısı yüksək səviyyədə olacaq. Var olun, çox həm, necə deyim, həm emosional, həm də ki, əqli baxımdan çox xoşdu sizlə müsəlmanlar. Çox sağ olun. Ümumiyyətlə, Azərbaycan televiziyasında gün ərzində hər səhər tezdən izləyən tamaşaçılarda bu əhval ruhiyyət əlbəttə ki, günün sonuna qədər davam edir. Biz buna əmin ola biləcəyik. Özümüzdə də. O ki, qaldı biraz əvvəl haqqında söhbət açdığımız mövzuya. Mümkündürmü həmin o depressiya düçar olmamaq, o depressiyayla yaşamamaq? Mümkündür. Yoxsa payız gəldikdə istənilən halda hər bir insan onu yaşamalıdır? Xeyr, xeyr, mümkündür. Bilirsinizmi, ümumiyyətlə hər şey insanın daxili münasibətindən asılıdır. Çünki payız əslində romantika fəslidir. Payız görürsünüzmü, teatrlar, operalar, hamısı sezon payızda açılır, yeni sezon, yeni onların hansısa bir tamaşaları varsa, həmişə payızda layihələr təqdim olunur. Yaradıcı insanların ikinci təbiəti, belə deyək də, özəyə çıxır, söyləyirlər. Mütləq və payızda təbiətin rəngləri heç də yaydakından az deyil. Və sanki təbiət özü insana bu işdə kömək edir. Fikir verin, payızda isti tonlar daha çoxdur. Qızılı, narıncı rənglər. Bunlar özü, bilirsinizmi, insanı elə depressiyadan çıxardan bir vasitədir. Əgər təbii ki, insan evdə oturur, orada ancaq pəncərənin bir küncündən boz səmaya baxırsa, o özü-özünü artıq depressiyaya salmış olacaq. Onu yayda da görmək mümkündür. Bəli, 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 bəli. Çıxmaq lazımdır, gəzmək lazımdır. Belə görürsünüz, parklar var gözəl. Və orada inanın ki, və payız çiçəklərinin də rəngləri özünə məxsusdur. Daha fantastik rəngli. Məsələn, bilirik ki, təbiətdə ən fantastik və ən az rast gəlinən rəng bənövşəyi rəngin çalarlarıdır. Və bu da ən çox rast gəlinir payız güllərində. Yəqin ki, indi Arif müəllim də bu rəngi daha çox sevirəm. Çünki bəli, az rast gəlinən rəng. Bəli, o ən az rast gəlinən təbiətdə rəng çalarlarıdır. Və onlara da daha çox biz rast gəlirik məhz payız fəslində. Məsələn, yay gülləri daha çox qırmızıya çalır. Çalarları. Göy rəngi daha göy və qırmızı rənglər məsələn daha çox olur. Hətta çiçəklər deyirlər ki, yəni ki düzənlik, düzəngah çiçəkləri. Onlar yayda daha çox göy rəngin üstündür. Amma payıza keçəndə daha çox bənövşəyi rəngin çalarları ortalığa gəlir. Bax, güllərlə bağlı burada bir qədər ehtiyatlı olmaq lazımdır. Çünki bu sahənin mütəxəssisi bizim studiyamıza dəvət idi. Və onun fikirləri də bizim üçün həqiqətən maraqlıdır. Və əliboş gəlmədiyinizə görə təşəkkürümüzü bildiririk. Biz həmin o bizim sehirli şüşəli masaya yaxınlaşacaq, amma ilk olaraq sizin də fikirləriniz bizim üçün maraqlıdır. Bu mövsümlə bağlı və həmin o gül floraterapiya ilə bağlı nə kimi fikirlər irəli sürmək mümkündür? Və nədən məhz bu güllərə siz üstünü görərək bizim studiyamıza gətirmişsiniz? Anturium görürəm, daha sonra spatsiya filium var, digərlərini özünü sadalayarsın. Burada deməli mən gətirdiyim güllərin içində anturiumdir, spatsiya filiumdir. Demək olar ki, bu saat Bakı əhli, bu saat deməli, hər hansı bir şənliyə gedəndə üstünlük verir orxideya güllərinə, orxideya güllərinə. Özdə ki, həmin bu orxideyalar, biz bilirik ki, orxideyaların növü çoxdur. Amma orxideya phalaenopsis bu saat daha çox yayılmışdır Bakıda. Çox adam onu, həm də ki, obrisi, orxideyanın obrisi növlərinə görə bir onu saxlamaq. Biraz hasaddır. Ondan sonra qardeniyadır, azaliyadır, sansiveriyadır, xlorofitumdır. Mən bura vaxt çox gətirərdim, intihası o qədər imkan da yoxdur, onu çox bura gətirmək. Əsasən biz, deməli, bayaq müəllim də düz buyurdu, hər fəslin
deməli, bitki aləmində hər fəslin öz qurluğa ehtiyacı var ki, onlar bir-birindən ayrılır, qəti şəkildə ayrılır. Yəni, sadəcə olaraq gülləri suladın və bir qədər işıqlı yerə qoydun, bununla gərək kifayət edir. Bəli, bəli, ancaq bir söz necədir? Əsasən birinci gərək insan bir canlı kimi onları birinci məhəbbətlə yanaşsın. Çünki təsdiq olunmuş faktda onlar da eşidirlər. Onlar bəs hər şeyi onlar diqqət edir, onlar hər şeyi qəbul edirlər, hiss edirlər. Necə ki, biz onları baxırıq, fərəhlənirik. Mən, məsəl üçün, hələ düzdür, var hələ insanlar. Mən deyim ki, yox, hamı gülləri sevir, hələ deyil. Ancaq bir də görürsən ki, məsəl üçün, laqeyddir bu adam gülə. Həmin evdə gül yaşamaz. Həmin evdə gül yaşamaz. Yəni, enerjiyi verilməlidir və ötürülməlidir. Bəli, canlı. Buyurun, buyurun. Üzr istəyirəm, sözünüzü kəsirəm. Bu artıq elm tərəfindən sübut olunubdur. Güllərin hissiyatı var. Mən sizə bir şey deyim ki, xüsusi elektrodlar qoşubdular. Bunu National Geographic kanalında, deyəsiniz, bir elmi araşdırma kimi görsətmişdilər güllərin yarpaqlarına və o gülə münasib. Məsələn, yanında isti bir ocaq qalıyırlar, o gülün hissiyatını yoxlayırlar, su vermirlər, yoxlayırlar, onun yanında budaqlarını kəsirlər, o birisi budaqlarını yoxlayırlar və orada elektrodlar qeydə aldı xüsusi aktivliyi və bununla da demək olar ki, elmi cəhətdən sübut olundu ki, güllərin hissiyatı var. Bu necə baş verir? Onlarda bizim dərk elədiyimiz kimi, yəni insanda və heyvanlarda olduğu kimi ali sinir funksiyası yoxdur. Amma bu hansı formada baş verir? Onu hələ tam izahı yoxdur. Ancaq baş verir bu 100%. Yəni, elə düşünməyək ki, təkcə mimozadır. Qışqırdıq üstünə, çırpma vurduq, sönür də o gül. Təkcə mimoza deyil, bütün güllər hiss edir və bunu yəqin ki, gül saxlayanlar da bilərlər ki, əgər evdəki gülə sevgi ilə yanaşırlarsa, xoş söz deyirlərsə, sığallayırlarsa və bir Hindistan kökənli Kanada alimi qadın eyni bitkidən iki otaqda əkibdir. Biri üçün hər gün mahnı oxuyub rəqs edirmiş. O birisi üçün isə yox. Həmin birinci otaqda, sınav otağında olan bitki daha böyüyüb, daha gözəl çiçəklər açıbdır. O da ikinci dəfə sübuta yetiribdir ki, bu təkcə insanlar və heyvanlar deyil, bitkilərin də hissiyatı var və onlar bunu 100% hiss edirlər və mən də çox üzr istəyirəm. İcazənizlə elə Arif müəllimə verdiyiniz suallara qatılım mən də. Belə bir müşahidə var el arasında. Deyirlər ki, bəzi gülləri bizdə akademiyada yəni bir xanım var, gül sevir, o da mənə deyir. Gülləri qorxudan da gül açır. Məsələn, deyir ki, mən görürəm, bu gül uzun müddət gül açmır, gəlib yanında deyirəm, mən bu gülü deyəsən çıxardıb tullu yazı olacaq. Bax, gül açmasan, sənlə uzaqlaşacaq. Deyir ki, çox vaxt keçmir ki, həmin gülün gönçələri olur və gül açır. Bilmirəm, bu nə dərəcədə düzdür, yoxsa səhvdir. Arif, mən bunu bütün günlərə şamil eləmək olar, inanmıram. Mən həmin o sözü deyiz, o Hindistan mənşəli alim, bunu laf ilk dəfə Yaponlar sübuta yetiriblər. Onlar deməli, uzağa yox, deməli, giriş qapısında bir sola, bir sağa iki gül qoyublar. Eyni dipçək, eyni torpaq və eyni qulluq. İntihası hər dəfə tapşırıblar, girib çanda sağdakını tərifləyiblər, soldakını tənqid ediblər. Nəçinə, təqdir ediblər elə bir. Düz 15 gündən sonra həmin o sağdakı gül necə qalıb, qada da gözəlləşib, bu birisi yavaş-yavaş başlayıb solmağa. Hansı ki, bir-birinin yaxınlığında olmağına baxmayaraq. İndi sözümüzü davam elətdirək. Deməli, əsas budur. Ondan sonra da ki, məsəl üçün, canlı olduğunu nəyə görə mən sübut olunub ki, biz məsəl üçün su içəndə, çay içəndə, ya bir təam qabil eləyəndə, biz istəyəndə onu eləyirik. İstəməsək, biz nə su içirik, hasan içirik, istəyirik, gedirik, ya özüm içirik, kiməsə müraciət eləyirik. Amma bu bitkilərdə dil, ağız olmadığına görə bu bizə deyə bilmir ki, ay insan, mənə su ver. Bunu biz özümüz təyin eləməliyik. Ya da xüsusi qurğular var, Arif mənim artıq. Onlar bizim köməyinizdə çatır ki, artıq sulamaq vaxtı. O deməli, o dipçəklərdən mən gətirməmişəm. Həmin dipçəklər birinci dəfə Almaniya istehsalı olub. İndi bəli, çox yerlərdə istehsal olunur. Almanlar istehsal edib, onu mən cavablandıraram. Deməli, bəzi yerlərdə deyirlər ki, mən həftədə bir dəfə verirəm. Mən 10 gündən bir verirəm. Bu, heç də düz proses deyil. Bəli, həftədə bir dəfə vermək olar. Amma onun torpağını yoxlayıb biləndən sonra ki, doğrudan da bu su istəyir, onu deməli, sulamaq. İstənilən halda gül mütəxəssisi ilə məsləhət məşələr lazımdır. Mövsümü nəzər almaq lazımdır. Mütəxəssis gələk birinci olaraq, hansı bitkini ki satırsa, onun xasiyyətini anlatacaq.
başa salsın ki bak bu gülə bu sulanma. Bəli, güllərin hamısı su bir qaydada su içmir. Ya bir qaydada kübrəni qəbul eləmir. Hər bir bitkinin insan kimi məsələn biri bir xörəyi xoşlayır, biri obrisi xörəyi xoşlayır. Bak bunlar da hamısı bax eləncəsinədir əsasən. İndi fəsillərə böləndə isə bunların qulluq qaydasında bəli, böyük fərq var. Bəli, bu barədə biz danışacağıq bir musiqi nömrəsindən sonra. Orxideyadan danışdınız. Səhv verəmsə orxideyanın bir növü var ki, o bizim xarı bülbüllə oxşar təşkil edir. Elə bu məqamda, buyurun. Elə sizin sözünüzdə o Azərbaycan səhləbi. Bəli, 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 həmin o səhləbi. O da bizim təbiətin unikallığını bir daha sübut eləyir ki, bu orxideyanın dalınca biz qaçırıq, amma bizim təbiətdə o yabanı halda bitir o səhləbi növü və öz də səhləbi növü dünyanın başqa heç arasında bitmir. Məhz Qarabağın müəyyən bir ərazisində o bitir, o da Azərbaycanın unikallığını bir daha sübut eləyir. Və bizim unikallığımızı sübut eləyən maddi nemətlərdən, mənəvi nemətlərdən biri də əlbəttə ki bizim musiqimizdir. Bravo, minnətdarım. Çox gözəl, çox gözəl ifadədir. Ay qız, bu nə qaş göz, bu nə tel, ölərəm dərdindən, bunu bil. Biz payızda psixoemosional vəziyyətindən danışırıq insanların. Əslində bu sözü eşidən qadın heç vaxt payızda depresiya düşməsin. Hətta danışmasa belə. Bəli, bəli, bəli. Və əslində bəyəfəndilər və özünü belə hiss eləyənlər mütləq xanımlarına həmişə bu sözlərlə bol qarşılamalıdır. Simicilik eləməlidir. Yəni mövsümü xarakter gərək ki daşımasın. Bəli, bu mövsümü xarakter daşımamalıdır. Həmişə, çünki gözəl xanımlar həmişə buna layiqdirlər. Və hələ bundan artıqına layiqdirlər. Bu, bilirsinizmi, xanıma ola biləcək hisslərin çox xırda bir sözlərlə təsvir edəsindir. Tamamilə doğru. Biz hisslərdən... Bağışlayın, bağışlayın. Ki, özüm fikirləşirəm ki, həddən artıq çox danışıram. Bu qədim Yunanistanda bütün o məlikələrin içərisində güllərin məlikəsi flora ən gözəli, ən nəcibi hesab olunurdu da. Və eyni zamanda da, bilirsiniz, bu incəlik timsalıydı. Niyə görə? Düzdür, indi çiçək, kişilərə də çiçək bağışlayırlar, xanımlara da çiçək bağışlayırlar. Amma məhz o incəlikdən irəli gələrək ki, o çox incə və zərif bir təcəssüməsi idi incəliyin. Və eləcə də bax, deyirik xanıma münasibət, ona görə də xanımlara münasibət həmişə. Xanım ola bilər ki, sərkərdə olsun, xanım ola bilər ki, belə cəngavər olsun, var xanımlar, xanım ola bilər siyasətdə çox büyük imzalar atmış olsun. Amma həmişə o xanımdır, onun yaşından, onun vəzifəsindən, irqindən, məşğul olduğu işdən asılı olmayaraq və bunu gərək bizlər həmişə, yəni biz üçümüzü nəzərdə duraq və bizim həmcizlərimi yaddan çıxartmaya və xanımları həmişə bu sözlərlə əhatə eləməliyik. Və güllər kimi onlar da daima qulluq tələb edirlər. Yəqin ki, ona görə qadınlarla gülləri daim paralel onların adı çəkilir. Yaxşı, qadınları başa düşdük. Bəs payızda kişiləri depresiya halına salmamaq üçün, bu prosesin qarşısını almaq üçün kişilərə nə məsləhət? Ümumiyyətlə, hansı məsləhətlər var? Bəli, ümumiyyətlə, mən sizə bir şey deyim ki, fiziyoloji və psixoloji olaraq təbiətən kişi elə bir quruluşa malikdir ki, o xanımı xoş əhval eləyərkən özü zövq alır bunu. Və avtomatik olaraq o depresiya düşür. Bəli, bəli. Yəni, qadınlarda bu bir başqa cürdür. Qadınlar bilavasitə, məsələn, gül verdiniz, hədiyə verdiniz, o, ondan xoş əhval olacaqdır. Amma kişilər o xanıma nə isə bağışlayarkən, o daha çox xoş əhval olur. Nəinki özü nəsə alarkən. Ona görə də, əziz bəylərimiz, əgər istəyirsinizsə əhval ruhiyyəniz yüksək olsun, əgər istəyirsinizsə həyatınızda hər şey uğurla keçsin, zərif cinsin nümayəndəsini, gözəl cinsin nümayəndəsini həmişə sevindirin, əhval ruhiyyəsində qal. İnanın ki, xanımın sevinməsi kişiyə daha böyük ruh verir. Nəinki onun özünün aldığı bir hədiyə və eyni zamanda da biraz da belə tibbi fiziyoloji olaraq onu deyim ki, fiziki aktivlik, maksimum çox fiziki aktivlik, idmanla məşğul olmaq, payız əsl o vaxtı ki, sabaha saxlamayaq, idmana yazılmağı, elə bax, havanın gözəl vaxtıdır da, elə hər səhər çıxıb, əgər 15 dəqiqə qaçsalar yaşadıqları binanın həyətində, inanın ki, onlara kifayət eləyəcəkdir ki, serotoninin faizini artırsınlar. Yəni, serotonini təkcə şokolad artırmır, onu həmçinin fiziki aktivliyi də artırır. Elm əlim, söyləyirlər ki, payızda yuxu hormonu daha aktiv olur və ona görə insanlar yatmağa daha çox meyilli olurlar. Kim indir, sanki özlərini və sanki özlərini bir növ qışa hazırlayırlar, düzdür?
Bilirsiniz, bir ara deyirdiler ki, insanlar bölünür, bayquş təbiyyətli və sərçə təbiyyətli də. Güya insanların bəzi gecələr aktiv olur, bəzi gündüz, amma bu yanlış yanaşmadı. Yəni, var tənbəlliyə meyilli və tənbəlliyin daşını atmış insanlar. Eləcə də yatmağa bəhanə axtaran insan həmişə səbəb tapacaqdır. Bilirsiniz mi, yayda, istidə insanda daha çox yuxu meyilli əslində var. Çünki təbiyyət belə qurulubdur ki, bütün canlılar optimal şəraitdə, fəaliyyətdə olurlar. Qeyri-optimal şəraitdə isə yuxu sisteminə keçir. Bəli. Məsələn, bəzi ölkələr üçün qış qeyri-optimal şəraitdir, çox soyuq olur. Orada görürsünüz mü, nəinki insanlar yuxuya meyilir, hətta digər canlılar qış yuxusuna gedir. Amma bəzi coğrafi enliklər var ki, orada yay yuxusu var. Yayda çox isti olduğuna görə yuxuya gedir. İndi bizdə 4 iqlimin 4-ü də maşallah ki var, kifayət qədər. Ona görə yatmaq istəyən adam inanın ki, həmişə özünə bəhanə tapacaqdır yatmağa. Yatmaq üçün gecə var. Ona görə də o fikri qoysunlar kənara, əksinə onunla ruhlansınlar ki, payız yaratmaq fəslidir. Burada özünü təlqin məsələsi də var da. Özünü inandırmaq və payız gəldi, yəqin ki, indi depressiya düşəcəyəm, yatacağım. Elə mi? Yəni, bu bəli. Kökündə o psixoloji halda haqlısız, durur. Tamamilə haqlısınız ki, özünü inandırmaq və özünə təlqin durur bunun kökündə. Əksinə, payız gəldi və bütün işlərin başlanıcı, yazı saxlamayın. Həmişə payızda başlayan iş uğurlu olur, bunu tam əminliklə deyə bilərəm sizə. Görürsünüz mü? Artıq uşaqlıqdan bəli, biz başlamışıq ki, təhsil yayda payızda başladığı kimi, amma bütün işlərin uğurlu olur payızda başlayan. Çünki hər şey buna münasibdir. Bizim iqlimimizdə, hava şəraitimizdə, bir də mən sizə bir söz deyim ki, payızda çox fenomenal belə bir mövsüm var, qarı yayı deyirlər. Haradasa payızda havalar soyuyandan sonra ikinci dəfə biraz ilıq, isti havalar qayıdır. Və orada günəş yandırmır, amma günəş bol olur işığı. Deyirlər ki, o vaxtı tutan insan, o vaxtı hansı işə başlayırsa, o iş 100% uğurla bitəcəkdir. Ona görə də payızın özünün çox unikal özəllikləri var. Biz onu qaçırmamalıyıq. Və payız həmişə, belə deyimsə ki, təbiət tərəfindən də necə ki, bərəkət devridir. İnanın ki, əməl baxımından da bərəkət devridir. Yaradıcı insanlar əgər mənə işdirsə, onlar yəqin razılaşacaqlar ki, ən böyük yaradıcılıqlarını onlar payızda çox bərəkətli şeirlər, bəstələr, əsərlər yazıblar. Payız sanki bütün havasının ən xırda molekullarına qədər yaradıcılıqla dolu olan bir fəsildir. Burada ancaq yaratmaq lazımdır. Yatmağa həmişə vaxt tapacaqız. Yəqin ki, biz floristləri də bu şeyə daxil etsək, səhv etmiş olmarıq. Bəs güllər bir qədər də daha çox bizi sevindirsinlər və həmin o qulluqdan sonra açdığı güllərlə və yaxud da ki, o çiçəklərlə, nemətlərlə bizi sevindirsinlər. Nə kimi qulluq etməliyik onları? Görür ki, əliboş gəlməlisiniz burada xüsusi bizəmizə bu bitkiləri, gülləri gətirdiyiniz halda daha sonra onlar üçün adi və normal olan şəraitə qaytardıq da onlar heç bir stres yaşamayacaqlar. Hətta belə hal baş versə, qorxusu yoxdur, hörmətli tamaşaçılar, həqiqətən də böyük və geniş mövzudur ki, dipçəkdən o deməli, həmin o Alman dipçəklərindən, bəli, onda bizim işimiz biraz yüngülləşsə də, amma o vaxtı biz tək bitkinin xasiyyətindən əlavə, həmin o dipçəyin də öz xüsusi əlamətləri var ki, onu biz mütləq eləməliyik. Və bunun üçün əlbəttə ki, mütləq və mütləq gül mütəxəssisi ilə, güllərin həkimi ilə məsləhətləşmək lazımdır və lazım gələndə şübhəsiz ki, gördüyünüz kimi həmin dərmanlara da üst tutmaq lazımdır. Mən istərdim, Elmi müəllim, fitoterapiya, güllərlə müalicə, bu haqda söhbətimizin sonunda bir qədər tamaşaçılara məlumat verək. Daha sonra isə artıq sizinlə sağollaşmaq olacaq. Son zamanlar geniş yayılıb və bunun müsbət tərəfləri yəqin ki, az deyil ki, bu haqda danışmaq olar. Bəli. Əslində bitkilərlə, güllərlə, çiçəklərlə müalicənin iki yolu var. Biri fitoterapiya, biri floraterapiya. Fitoterapiya sırf onların belə deyək, müalicəvi effektlərini qida kimi qəbul eləyəndə yaranır. Fitoterapiya demək istəyirəm ki, daxilə bəli. Bu sırf elmi bir metoddur. Əvvəllər belə deyək də loğmanlar el arasında məşğul olurdu. Elm gəldi, onu araşdırdı. Ələkdən keçirdi, elmi hissələri fitoterapiya olaraq gəldi elmə. Amma yerdə qalarının qeyri-ənənəvi tibb olaraq kənar olundu. Və deyim ki, istənilən dərmanların haradasa araşdırılanda kökü gedir çıxır yenə bitkilərə. Çünki ilk dəfə onların təsir effekti bitkilərdən götürülübdür. Və bir sizə bayramı deyim ki, 22 iyun tarixindəki bir bayram var. Bir çox bitkiləri, yəqin müəllim də eşitmiş olar ki, həmin gün gecə yığılır. Niyə görə? O ən uzun gündür. Həmin gün bitkilər
ən çox günəş enerjisi götürmüş olur. Hı-hı. Və onlarda xüsusi bioloji aktiv maddələr sintez olunur. Hansı ki il boyu o cəmi bir dəfə baş verir. Hı-hı. Çünki biz bilirik ki bitkilərin reaksiyası canlı aləmin istidən daha çox günəş enerjisinə də əsas. Fotosintezə çox. Bəli, bəli. Və flora terapiya isə canlı bitkilərlə aparılan müalicədir. Mən istəyirəm ki bütün tamaşaçılarımız bu məsələyə daha çox fikir versinlər, önəm versinlər ki o bitkilər ki var evimizdə dibçəkdə olanlar və hətta bağlarda olan ağaclar. Bax gedin ağaclara çalışın. Ağaçlarla ünsiyyət qurmağa, ağacı qucaqlayıb onunla bilirsiz şuuraltı təmasa girmək lazımdır. Və bu kontakta insan o qədər daxilən təmizlənir, daxilən cavanlaşır ki, və bir şey də istəyirəm deyəm ki, bütün dünyada belə bir hərəkət var. Mən də o hərəkətə belə deyim, qatılmışam ki, biz çalışırıq bitkiləri kəsilmiş şəkildə deyil, dipçəkdə köklü canlı şəkildə hədiyyəyə bağışlayaq, bağışlayarkən. Aha. Və məhz buna görə də yəqin müəllim də görübdür ki, son vaxtlar məsələn qızıl güllər, qızıl güllərin dipçək formalarını artıq seleksiya eləyiblər ki, biz onu kəsməyə möhtac olmayıq. Elə dipçəkdəykən bağışlayaq. Hətta burada mən görürəm ki, xrizantema payızın şahzadəsi gülü də var. Onun da hətta növləri indi seleksiya olunubdur dipçəkdə. Çünki dipçəkdə onu canlıykən bağışlamaq bir nəyə ömrü də daha çox olur. Bəli, və bir nümunə gətirim ki, Rusiyada müğənnilərdən adını çəkmək istəmirəm. Biraz ona yəqin kömründə birinci və axırıncı dəfə çoxlu buket güllər bağışlayıblarmış. O da biraz da çox üzr istəyirəm bu sözə görməyibdi də belə bir şey. Gətirib özünü Kleopatra hiss eləmək istəyib. Götürüb bütün o qızıl gülləri, o butonları, o gönçələri, o gülləri kəsib, töküb bir vannaya, vanna qəbul eləmək istəyib. Elə bilibdi ki, bundan o efir yağları, özünü fərqli foto sessiya eləmək istəyirmiş. O bu proseduranı həyata keçirdi və elə ordaykən elə bir hala qalıbdı ki, niyə görə? Ona görə ki, bax mən həmişə evdə canlılar, balıqlar, quşlar, heyvanlar saxlayanlara dediyimiz sözləri bitki saxlayanlara da deyək. O bitki özünü rahat və xoşbəxt hiss eləməlidir ki, bizi də xoşbəxt eləsin. Biz o enerjini sənə versin. Bəli, eqoist yanaşmamalıyıq. Daim nəzarətində olun. Əgər onlar özlərini xoş hiss eləsələr, inanın ki, həm otağın havasını təmizləyəcəklər, həm zəhərli maddələrdən təmizləyəcəklər. Həmçinin bizə, yəni ki, qeyri-maddi, ancaq sırf belə deyək də mənəvi elə bir müsbət enerji verəcəklər. Baxın, kaktusları insanlar niyə görə sevirlər, saxlayırlar? Çünki onların iti iynələri o mənfi auranı çəkən bir element hesab olunur. Hətta kompüter qarşısında bəli, kompüterin də qarşısına qoyurlar. Ümumiyyətlə bitkiləri əgər biz istəyiriksə onlardan xoş bir his alaq, onlar bizi cavanlaşdırır. Doğrudan bu sübut olunur. İnsanın ömrünü uzadır, cavanlığını artırır, insan özünü xoşbəxt hiss edir. Bunun üçün gərək saxladığımız bitkilərin qeydinə qalaq. Onlar da özlərini xoş və xoşbəxt hiss eləsinlər. Düşünürük ki, bizim studiyamıza gətirilən bu güllər özləri xoşbəxt hiss edir. Elə bir müştərilərim var ki, onlar o qədər gül istəyir, amma düz qulluq eləmir. Aha. O gül yaşayır. Aha. Sevgi, o gülləri sevgi yaşır və güllərdə də qısqançlıq var. Məsələn, ailə qurmamış bir bəyin evində çoxlu güllər varsa, o ailə quranda evə xanım gələndə güllərdə bəli bir gərək gələn xanım o güllərə biraz qulluq eləsin, biraz sevsin ki, onlar da bir-birinə uyğunlaşsınlar və artıq bir ailəyə çevrilsinlər. Geniş mövzudur, həqiqətən də maraqlıdır. Siz də çox dəyərli həm söhbətsiz. Biz davam edə bilərdik, amma bu bölümə ayrılan efir vaxtımız sona çatdı. Amma söhbətlərimiz olacaq. Söhbətlərimiz şübhəsiz davam edəcək. İnşallah. Təşəkkür edirik və gülünüzü sizə qaytarırıq. Yenidən studiyamıza gələndə yəqin ki, digərlərlə təşrif buyuracaqsınız. Və xatırladırıq ki, bizim bu dəqiqələrdə qonağımız psixoloq Elmir Əkbər və gül mütəxəssisi Arif İsmayılov idi. Biz də verilişimizi davam, bizimsə verilişimiz davam eləyir. Əlbəttə ki, gözəl bizim müğənnimiz, gözəl ifalarını bugün təqdim edən